2020-ci sentyabrın 27-sində Ermənistan silahlı qüvvələrinin cəbhə boyu törətdiyi geniş miqyaslı təxribatlara cavab olaraq Azərbaycan ordusu əks hücum əməliyyatına başladı. Şanlı vətən müharibəsi 30 illik işğala son qoyan parlaq qələbə ilə nəticələndi. Müzəffər Ali Baş Komandan İlham Əliyevin rəhbəri ilə qazanılmış möhtəşəm zəfər yürüşü Azərbaycan tarixinə qızıl hərflərlə yazıldı. Hər günü bir qəhrəmanlıq dastanı olan 44 günlük vətən müharibəsinin gedişini xronoloji ardıcıllıqla təqdim edirik. 17 oktyabr, müharibənin 21-ci günü. Füzuli şəhəri və rayonun Qoçəhmədli kəndi, Çimən kəndi, Zuvarlı kəndi, Pirəhmədli kəndi, Musabəyli kəndi, Işıqlı kəndi, Dədəli kəndi işğalçılardan azad edilib. Bununla əlaqədar Azərbaycan Prezidenti İlham Əliyev xalqa müraciət edib. Bugün Füzuli rayonunun aşağıdakı yaşayış məntəqələri işğalçılardan azad edilib. Qoçəhmədli kəndi, Çimən kəndi, Cuvarlı kəndi, Pirəhmədli kəndi, Musabəyli kəndi, Işıqlı kəndi, Dədəli kəndi və Füzuli şəhəri. Füzuli şəhəri işğalçılardan azad edilib. Füzuli bizimdir, Qarabağ Azərbaycandır. Ermənistan silahlı qüvvələri gecə saat 01 radələrində Gəncə şəhərinin mərkəzi hissələrini növbəti dəfə raket atəşinə tutub. Baş prokurorluğun məlumatına görə bu xain hücum nəticəsində 3-ü az yaşlı olmaqla 13 nəfər həlak olub, 48 nəfər xəsarət alıb. Həmçinin çoxsaylı mülki infrastruktur obyektlərinə, nəqliyyat vasitələrinə külli miqdarda ziyan dəyib. Birinci vitse-prezident Mehriban Əliyeva Ermənistanın Gəncəyə növbəti raket hücumu ilə bağlı rəsmi Instagram səhifəsində paylaşım edib. Azərbaycan ordusunun həyata keçirdiyi əməliyyatlar nəticəsində düşmənin xeyli sayda canlı qüvvəsi, 7 ədəd T-72 tankı, 2 ədəd BM-21 qrad yars qurğusu, 8 ədəd D-30 və 1 ədəd D-20 haubitsa topları, döyüş sursatı ilə yüklənmiş 17 yük maşını və digər avtomobil texnikası məhv edilib. Ermənistan silahlı qüvvələrinin 5-ci dağıtıcı alayının 1-ci taboru xeyli itki verərək mövqeylərini ataraq geri çəkilib. Həmçinin Ermənistan silahlı qüvvələrinin 1-ci motadıcı alayının müdafiə zolağında ehtiyatdan çağırılmış 300 hərbi qulluqçusu fəradilik edib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bölmələrimiz cəhbənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi və hərbi texnikasını məhv edib. Düşmənin yanacaq, sürtkü materialları və döyüş sursatı anbarları Azərbaycan ordusunun aviasiya zərbələri ilə darmadağın edilib. Müdafiə Naziri Ermənistan Silahlı Qüvvələrinin S-300 Zenit raket kompleksinin məhv edilməsini və düşmən mövqeylərində raket artilleriya zərbə indirilməsinin video görüntülərini paylaşıb. Ermənistan Silahlı Qüvvələrinə məxsus bir ədəd Su-25 təyyarəsi və taktiki poası bölmələrimizin dəqiq atəşi ilə vurulub. Ermənistan Silahlı Qüvvələrinə məxsus 3 ədəd Tor M2KM və 1 S-125 Zenit raket kompleksi və 1 ədəd BM-21 qrad yaylım atəşli reaktiv sistemi Azərbaycan ordusunun bölmələrinin dəqiq zərbələri ilə sıradan çıxarılıb. Ermənistan silahlı qüvvələrinin yaşayış məntəqələrimizə ağır artilleriya qurğularından və raket sistemlərindən atəşə tutması nəticəsində sentyabrın 27-sindən oktyabrın 17-si saat 17:00-dək 60 mülki şəxs həlak olub, 270 nəfər xəsarət alıb, 90 çox mənzilli yaşayış binası və 327 mülki obyekt yararsız vəziyyətə düşüb. Bu barədə Baş Prokurorluq məlumat yayıb. İşğaldan azad edilmiş Cəbrayıl rayonundakı Çaxırlı və Mahmudlu sərhəd zastavaları üzərində Müzəffər Ali Baş Komandan İlham Əliyevin tapşırığına əsasən Azərbaycanın dövlət bayrağı ucaldılıb. Hərbi hava hücumundan müdafiə qüvvələrimiz Ermənistan ordusunun gecə saat 01 radələrində Mingəçevirə atdığı raketləri zərərsizləşdiriblər.